Xeyyəm kişi, nə tərsən, nə var, nə yox. Baba, sağ ol, kişi, yaxşı olsun. Vəziyyətin zaten nə tərsən. Sağ ol, sağ ol. Ay, xeyyəm kişi, bu izləyicilərimiz yazır ki, xeyyəm kişidən bir keçmişi haqqında bir söhbət eləsin, görür, xeyyəm kişinin keçmişi necə olubdur, nə tər olubdur. O barədə bir söhbət elə görür, sənin keçmişin, uşaqlıq illəri necə keçir? Sənin keçmişini onsuz da hamı bilir və sən elə bir azına yaxır günlər yaşamışam ki, sən gəlmişəm evdə, hissət tapmamışam. Elə olur ki, bax səhər-səhər, bax elə yavan çörəklə qara ekra yemişəm. Bax sənə gəlmişəm ki, evdə hələ iyi yemək hazır deyil, məcbur olmuşam. Asatırın balığıdır, sazandır, ondan sonra nə bilim, beliqa, siliqa, elə balıqlar yemişəm. Onunla öynəm, nalış qalıb, onunla öynəm keçmişəm. Allah mürəyə ağrıdır, elə yemişəm. Yəni bax, birdən yağışda dolub, yer parçıq olub. Əqqaf tapmamışam məktəbə getməyə, nə də maşın oldu. Sən o sapaşqı geyib helikopterə getmişəm. Bax, elə çox... Şəxs olub helikopterimiz? Hə, şəxs olubdur, çox azınacaqlı bir hal olub. İndi nə bilim, indi hələ ki, indi püs deyil, indi yavaş-yavaş babatlaşırız bana belə. İrəliləyiş var, inkişaf var. Yəni, çox çətinliyim olur. Çox, bax, belə nə bilim, birdən ürəyim. Məsəl üçün, bir nəyəsə bir balbadan zaddan istəyib gəlmişəm ki, qəşək qaymaqla kətədir. Yəni, olmuyor da, evdə balb olmuyor, məcbur olub qaymaq. Gəmiş qaymaqla ondan kətə olub, qəşək göz kətəsi. Danışmıyor. Məsələn, bax, onu eləcənə məcbur olub olub yemişəm. Çox çətin günlərdir. Çox, çox. İki kitab yasa, üç kitab yasa qutarası şeydir. Hətta mənə işləyimə görə, gəlmirsən məktəbsən, səni məktəbə hətta taksi olmayıb samolyotla, atan şəxsi samolyotla yola salıb. Elə doğrudur. Daha sonra o aeroportu plana düşdü deyim, da orada bir helikopter plaşaqdası oldu, elə onunla gəlmişim, məcbur olmuşam iş. Baxır, da ayrı bir mini olmuş ki, heç olmasın, yəni yol, iz, qar, palçıq, da bax, belə yağışlı günlər olur. Yəni, bax, canım üçün elə zurnular, elə zurnular, elə zurnular ki, nətər deyilmiş. Hətta deyilənə görə xeyəm ki, güya bu 8 Mart bayramında sənin hədiyən olmayıbdır, yəni pulun olmuyor müəllimə hədiyəmə. Hətta deyil, heç nədən də məcbur olub ev bağışlamışsınız. Ev də bağışlamışam, maşını da bağışlamışam. Çətin günlər olur, ay xeyəm ki. Gəldim. Ay xeyəm ki, Allah elə günləri bir də sağa qismət eləməsin. Kimin alına nə yazılıb o da, ola bilər ki, gənə də ola bilər, indi nə olsun, babatlaşmışam, indi gənə də ola bilər. Olursa olsun da. Yəni, keçmişini unutmursan da sən? Yox, yox sən öyle, hər onu duram, unutmalı gündüşüm. Hətta mənim eşitimə görə, sənin qapındakı avçarkanı bağlamağa, zincir almağa pulun olmuyor, onun zincirini elə bir ki, bu qızıl tros sehbəri yücə çalıyor. Qızılla döyüldü, qızıl deyəndi. Yası... Zadəyə də platin idi, platin. Yarısı da gümüş idi. Haydi. Yox, qızıl yox, qızıl olmur. Onun için deyilsə yalandı. Platinlə gümüş olur. Deməli, adı qapının avçarkasını bağlamaq, sən zindir almaq olmur. Avçarkan qızıl medal zad alıbdır, yarışda zadda filan dəşmədən. Yəni, ona olar, niyə olmurdu ki? Belə də. Ayşən müəllim. Yəni, belə azına zahir günlər olanda, yəni, pis gününü bilməyən heç yaxşı gününü də bilməz. Keçmişindən heç gələcəyini də bilməz. Yəni, sən keçmişini unutmursan ki, yəni, yekəxanalıq indi eləmirsən ki, yəni, mənim keçmişim əvvəl belə olubdur. Hə, yox, yox, ona bəstəfirlə, mən onu ömür boyu yadımdan çıxartmam. Bəs xeyəm ki, nətər olurdu, bax, sən elə bir, nə deyirdin, deyirdin, mən niyə belə oldu, biz niyə belə kasıb oldu, bizim... Qismətdir də, nə, niyə dəndə cəylə... Hamını, əsər adam da elə çətinliyə düşürdü, helikopterlə və yaxud da nə bilim, X5-lə zaddan gedirdi, helikopterin gücü çatmırdı, onu tapırdı X5-lə. Mən bir eşitmə görə, sən elə bir bazara məktəb paltarı almağa pulun olmuyor avtobusla getməyə, atan səni şəxsi samolyotla göndərir bazara. Hə, o da olubdur. Bax, onda pis fikirdin mi elə ki, samolyotla düşəndə fəyəmişsin? Hər şey göz qabağında, tək eləmə samolyotdan getmir o zaman, mənlə başqa onlar anava gedir. Yəni, baxırdın ki, uşaqlar hamı avtobusdan düşür, sən
samolyotuna düşsən, psikirdin ki, mən niyə görəm pulum yoxdur avtobusuna getməyə, samolyotuna gəlirəm. Yoxdur, yəni demirəm, məndən də sonra o qədər onlarla 100 adamlar helikopterlə, təyyarə nəzadla gəlirdi. Ona görə də elə mənə bir təsəlli idi o ki, təxmin belə bu vəziyyətdə deyiləm. Məndən sonra da adamlar. Nə bir o qəyər bir şey. Adam gərək unutmayı keçmişini. Elə. Xəyəm kişi, heç nə, xəyəm kişi, pis olmayı, yaxşı olacaq. Heç nə, pis olacaq. Düzələr, inşallah düzələr, xəyəm kişi. Oğlu xəyəm kişi. Hə, ay işim, belə-belə işlər də, yəni o keçmiş elə bir işlər yadıma düşəndə, yəni həqiqə qəhər basır, köyrərləm. Əy sənə bir deyə bax, burada canım üçün uşaqlar gəlir bizim evin böyründə, qorbu da çimirdi. Mən imkan tapıb gedib orada çıxamırdım. Atagil məni bizi götürüb aparırdı məndən andırdı. Aparırdı, nə bilim, Zaqlubiya, nə bilim, ondan sonra Pirşaviya, nə bilim, bax belə yerə, ondan sonra nə bilim, yaxşı-yaxşı adalara gedirdik. Birdən düzdür, Taylanda da gedirdik, elə bir adalara da gedirdik. Sonra oradan qayıdıb gəlirdim, uşaqlar yenə burada çimən görürdüm. Elə köyrərdim, elə köyrərdim ki, kəş imkanım olur, mən də bu qovuda çimə biləyim. Və o adalarda çimmək də məni xıddaya yamışdı. Çox belə pis vəziyyətlər, əziyyətlər çəkirdim. Yəni, elə də nə idi. Xəyəm, heç qovma qərəbə kömək eləmirdi sizə? Heç qovma qərəbə kömək eləyirmi, eləmir ki? Yox, o ikisinin o kasıb vaxtınızda, o dediyin o vaxtlarda heç qovma qərəbə nəsə gəlib gedirdi sizə? Yox, elə bir... Gəlib gedirdi, gəlib gedirdi. İndi yəni, əl də atırdılar, hə, bizdən, məsəl üçün, başımı qatmaq üçün bir patrosimiş qalırdılar, 10 qəpliyik. Yəni, uduşu zad olmadı, hə, biraz təhlükəli uduşdu ki, burada bir şey var. Yəni, ona görə uduşsuz olurdu, böyük kömək olurdu. Yəni, başım qarışırdı. Ondan sonra, nə bilim, uşağa saqqız alırdılar. Ondan sonra, nə bilim, qələm alırdılar. Hətta mən onu da eşitmişdim ki, məktəbin pifotu yoxdur, nə deyirlər? Orada yemək yeməyə sənə pulun olmurmuş, atan hazırın restorandan gətirilmiş yeməyə sənə. Hə, elə olur, ey, bax, sənə bax. Ağlayırmışsan ki, biz niyə bu günə düşmüşük? Hə, ki, mən niyə pifot kokası yemirəm, o şirniyyətlərdən yemirəm, mən nə ilə restoran yeməyəm? Hə, eşim, yəni. Bir dəfə də, deməli, uşaqlar yesibət sürür küçədə, sənə yesibətin olmuyor. Ağlamısan, deyəmsən, atan, mənim də keçdi yesibətim olar. Atan da pis olur, yürəyə ağrıyıb, gedib yesibət zavodu sahibilərinə alıbdı. Hə, işləyir. Gedib yesibət zavodu alıb sağa. Kurana yesibədi istehsal edir, desna yesibədim sizə, aliyonlikdir, şikolnikdir, desna 2-dir. Onların hamısını elə mənə hədiyə elədiyi zavod boş istehsal edir. Yəni, indi belə də, indi bitərində başımıza çim qoyuruq da, yəni, acından ölmürük. Yəni, o günlər geçsin, biz də geri qayıtmasın da demək istəyirsən, xəyəm ki. O adalarda çim məqsəd var, heç onu, ondan o vertolyotdan hərrənməkdir, samolyotdan səyahətdir, heç onu mənim düşmənlərimə də göstərməsin. Amin. Vapşi göstərməsin, heç. Amin, inşallah. Elə günləri mənim düşmənlərimə də göstərməsin. Amin, inşallah. Görərmə, xəyəm. O ikranı, ikra çörəyi, xalis bağlı, o canış qaymağını gənə deyirəm, mənim düşmənlərimə də göstərməsin. Nəyəsə deyilə deyək, ürək yumşaq adam, amma mən elə şey düşmənlərimə hazırlamaram. Deməli, ürəyən balba istəyibdir, nə var, sup istəyibdir, hətta sup olmuyor sizin evdə. Gəlmirsən ki, heç nə yoxdur, ikra çörək yemişsən. Hə, ikra çörək yemişəyəm. Bundan, nə bilim, sveci... Balı qozdan tutulur, diridir gözümün qabanda pişirirlər, yəni ən bərk edəm, xallı qızıl balıqlar. İndi kilo bir dəqə 150 manatlı. Əlavə nə bilim, asatırın deyilsə, azam nərə kimləri, nərə kimləri, balıqlar. Adı bal balmağa sizin pulunu qalmıyor. Sən belə gənə deyirəm, üçün o günləri, bu yeməklər mənim düşmənimə də göstərməsin. Nə qədər qul yemək edirlər, bir dələ su taltına yiyəmirəm sən. Bax, ona görə də mədəm bir problem. Qoru yemək yeməkdir. Hələ bir dəfə supu da tapıb yiyərdir.
tane kadar kuru yemek var. Böyle bakın. Çok azab eziyettir. Ya başka ağrım. Gözüne görmesin canım sen almaz. Artık. Evet hemşi. Danıştıysa benim rüyem ağrıyır. O keçmişini danıştıysa benim keçmişim, öz keçmişim yadıma düşür. Ona göre de yekunlaşdıraq bu söhbətimizi həmişə. Hə, hə. Mənim ürəyim ağrıyır. Dözə bilmirəm sənin o keçmişini yadıma salanda. İnsan nə qədər zorluq çəkir. Dəndi oran oldu, keçən keçdi. İndi yəni lazım olsa süt da taparıq, balba da taparıq. Ərişdə də pişirərik, borşda pişirərik. Hə, də o balıq işinə bir xıtam qoyaq. İndi quru yemək nə qədər yemək. Həyəm ki, getdim. Sağ ol, həyəm ki. Sağ ol, sağ ol. Bekəb olmuyor, pis olmaz, həyəm ki. Məcidda nəyə bekəb olacaq? Şükür, büyükü günü yəni şükür. İrəliyə baxmaq lazımdır, geriyə yadını salma. Hamının bir çətin vaxtı olaqdana, həyəm ki. Hamının bir çətin vaxtı olaqdana, həyəm ki. Sağ ol, həyəm ki. Sağ ol, sağ ol.